Salam, hər vaxtınız xeyir. Mən bugün sizə sınaq 7-nin həllini izah edəcəyim. Birinci tapşırıq ifadəni sadələşdirin. Deməli, 2 dənə kəsrin vurmasıdır. A kvadrat çıxılsın, bir vuruqlarını ayırsam, A çıxılsın 1 ilə A üstəgəl 1-in hasili olur. Məxrəcdə də A üstəgəl 1-i yazıram. Vurulsun, o biri kəsrdə olduğu kimi yazıram. Burada deməli, A üstəgəl 1 ilə A üstəgəl 1 ixtisar gedir. Açıq 1 ilə də açıq 1 ixtisar gedir. Yerində qalır mənfi 1. Çünki açıq 1 ilə 1 çıxılsın A ədəd sədədlərdir. Deməli, ümumi cavabımız olur mənfi A. D variantı. İkinci. Deməli, bir dənə kəsən, bir dənə də toxunan çəkilib çevriyi. Biz bilirik ki, toxunanın kvadratı bərabərdir kəsənin uzunluğu ilə kəsənin çöldə qalan hissəsinin hasili. Deməli, onu da yaza bilərəm ki, AD-nin kvadratı bərabərdir. Kəsənin uzunluğu 15-in üstünə 1 gələndə eləyir 16. Çöldə qalan hissəsi də 1-dir. 16-nı da 1-ə vuranda 16 eləyir. Deməli, buradan da AD bərabərdir. 3 altında 16-ya eləyir 4. C variantı. Üçüncü tapşırıqda məxrəci deyir, rəsəni altdan azad edin. Aydındır ki, bunu qoşmasına vurmalıyam. 24-ü də kökdə 6-ya vurmalıyam. Kökdə 6-nı da kökdə 6-ya vurmalıyam. Yuxarıda yenə 24 kökdə 6 olduğu kimi qalır. Aşağı eləyir 6. 24-dən də 6 ixtisar gedir. Qalır 4 kök altında 6. C variantı. 5-də 2 kəsrinin surət və məxrəcinə hansı ədəd əlavə eləmək lazımdır ki? 5-də 2. 2. Bunun surətinə də x əlavə eləyirəm, məxrəcinə də x əlavə eləyirəm. Əlavə etmək lazımdır ki, deyir, kəsrin qiyməti 4-ə bərabər olsun. Bərabərdir 4. Hansı ədədə əlavə etmək lazım etdikdə kəsrin qiyməti 4-ə bərabər olar. Bu 4-ün altında 1 yazıb tənasüb kimi bir-birinə vururam, deməli. Bunları bir-birinə vursam olar 20 üstəgəl 4x bərabərdir x plus 2-yə. Buradan 3x bərabərdir mənfi 18-ə, x də bərabərdir mənfi 6-ya. Deməli, mənfi 6 əlavə eləsəm, kəsrin qiyməti 4-ə bərabər olar. 5-ci tapşırığımız, tərəflərin uzunluğu verilən düzbucaqlının perimetrini tapın. Deməli, burada n-ini verir bir tərəfində x kvadratı çıxılsın 12. Bu, qarşı tərəflər bir-birinə bərabərdir. Deməli, bərabər olmalıdır x-ə. X kvadratı çıxılsın, x çıxılsın 12, 0-dırsa, buradan d bərabərdir 1 plus 48 eləyər 49, onda x 1 də bərabərdir, ək işarə görsün, 2-ci əmsal 1, üstəgəl 7 bölünsün 2, 8-i 2-yə böləndə 4, deməli x-i tapdım 4, bizə nə deyir, düz bucaqların perimetrini tapın, onda p bərabərdir, x var burada, üstəgəl, yəni nx-dir, uzunluğu x plus 3. N ilə uzunluğunu toplayıb, perimetrini tapmaq üçün 2-yə vurmalıyam. Deməli, x-in də yerinə 4-ü yazıramsa, 4 üstəgəl, 4 üstəgəl, 3 vurulsun 2, 8, 8-in üstünü 3 gələndə eləyir 11, 11-i də 2-yə vuranda, deməli, 22. D variantı. 6-cı düzgün, 6 bucaqlının şiş diagonalı. Deməli, nömrə 6. 6 bucaqlıda diagonal kiçik bərabərdir 12 kök altında 3 və biz də həm də bilirik ki, kiçik diagonal kök altında 3 A-ya bərabərdir. Onda buradan A-nın, yəni tərəfin 12 olduğunu tapıram. Böyük diagonalı tapıramsa, onda D böyük bərabərdir 2 A-ya. 2-ni də 12-yə vuranda A-nı da 12 tapmışdım. 24, deməli, böyük diagonalın uzunluğu 24-ə bərabərdir. C variantı. Dənişlər sisteminden x minus y fərqini deyil tapın. 7-ci tapışırıq. X çıxılsın 2y bərabərdir. Mənfi 12-dir. Deməli, burada ikincini də müsbət 2-yə vurum hər bir ədəncə toplayanda geçsin. 2-yə vuranda olar 4x çıxılsın mənfi 4x. Mənfi 2-yə vuraq ki, bunun üstəki ilə nəsə olsun. Mənfi 4x üstəgəl 2y bərabərdir. Mənfi 2-yə bunu vuranda 12. Tərəf-tərəfə toplasam, burada deyir, mənfi 3x bərabərdir. Mənfi 24. X də bərabərdir. Müsbət 8.
X'in yerine 8 yazıram. 8 çıxılsın. 2Y bərabərdir mənfi 12-yə. Buradan 2Y bərabərdir 20-yə. Y də bərabərdir 10-a. X çıxılsın. Y-i soruşur bizdən. 8 çıxılsın. 10 bərabərdir mənfi 2-yə. Mənfi 2 də oldu. B variantı. Oturacağı 12. Qarşıdakı bucağı 120. 8-ci tapşırıq. Oturacağı 12-dir. 12. Qarşıdakı bucağı 120. Olan 3 bucağın sahəsini tapın. Buradan bir dənə hündürlük çəkirəm. Deməli bura olur 60-60 bucaqlar bölünür. Onda aydındakı bu da 30 olasıdır. 30 burada perpendikulardır. Buradan da 12 isə bu tərəflərin hər biri 6-6 bölünür. Çünki bərabər yanlı düz 3 bucaqdır. 30-un qarşısındakı kateti bütün uzun yarısıdır. Bu bir katet de bundan çöktü 3 dəfə böyükdür. Deməli H da bərabərdir. Bu qarşıdakı katet de bundan çöktü 3 dəfə kiçik olur onda. 6 bölünsün çöktü 3. Bu da irrasiyonun altına zıt eləsəm 6 kök altında 3 bölünsün 3. O da bərabərdir 2 kök altında 3'ə. 3 bucağın sahəsini tapın deyir. S bərabərdir. A'sı 12. H 2 kökdə 3'dü. Bölünsün 2. Bu da eləyir. 2 ilə 2 ixtisac edir. Qalır 12 kök altında 3 cavabı. 8-ci testdə. 12 kök altında 3 B variantı. 9'da deməli bərabərsizliyi həll edin deyir. Bərabərsizlikdə məxrəc modulun üstünə 3 gəl. Deməli bunun ən az qiyməti 3-ə bərabərdirsə, yəni məxrəc heç vaxt 0 olmur. Amma surətində vaxt 0 olur 9-da. X kvadratı çıxılsın 9 0 olanda buradan x bərabərdir müsbət mənfi 3 tapıram. Həmin bu tapdığım müsbət və mənfi 3-ü ədəd oxunda qeyd edirəm. Mənfi 3 burada, müsbət 3 burada. Və hər ikisini doldarı ilə göstərirəm. Çünki bərabərdisi də var. Həm də surətdədir. Və işarələri təyin edirəm. Məsələn, 4 versəm olur müsbət, mənfi, müsbət. Bizə lazımdır mənfilər. Mənfilər də aydındır ki, x daxildir. Mənfi 3 və doldarı ilə olduğuna görə kvadrat mötərizə ilə götürürəm. Müsbət 3. E variantı. 10-cu test. 10-cu testdə qrupdakı 10 nəfərin yaşlarının ədədi ortası deyir 16-dır. 10-cu testdə. Deməli, belə deyim, A1, üstə gəl A2, üstə gəl və s. üstə gəl A10 bölünsün 10 nəfərin yaşlarının ədədi ortası. 10-a bölürəm, bərabərdir 16-ya. Onda buradan A1, üstə gəl A2, üstə gəl və s. A10-un 160 olduğunu tapırım. Deməli, 10 nəfərin yaşlarının cəmi 160-a bərabərdir. Yaşlarının cəmi 50 olan 3 nəfər qrupdan çıxır. Deməli, qrupdan çıxırsa qalır A1 üstə gəl, A2 üstə gəl, A7. Bunları bir qruplaşdırıram. Üstə gəl, A1, 8, üstə gəl, A9. Yəni, burada 3 nöqtə var. Üstə gəl, A10. Bu bərabərdir 160-a. Buradan 3 nəfəri çıxırsa və bunların da yaşlarının cəmi 50-yə bərabərdirsə, deməli A1 üstə gəl və s. A7 bərabərdir 160 çıxılsın 50 bərabərdir, o da 110 eləyir. İndi deyir ki, çıxır və qrupa bir nəfər daxil olur. Qrupdakı yaşların ədədi ortası dəyişmir. Deməli 110 oldu bunlar. İndi bir nəfər də daxil olur. A1 üstə gəl və s. A7 üstə gəl bir dənə də təzə adam gəlir deyək. X bölünsün. 7 nəfər idi. İndi oldu 8 nəfər. Bölünsün 8. Bərabərdir. Burada deməli 1-dən 7-yə qədər olanların cəminin 110 bilirəm. Üstə gəl X bölünsün 8. Yaşlarının deyir ədədi ortası dəyişmədi. Yəni yaşlarının ədədi ortası 16 idi. Bərabərdir 16-ya. Buradan 110 üstə gəl x bərabərdir. 6 səsin 48, 4 yadda 8, 4 də yadda 12, x də bərabərdir 18. Deməli, yeni qoşulan adamın yaşı 18-ə bərabərdir. D variantı.
Burada deməli ustanın bir saatda gördüyü işi fəhlə 3 saata görür. 11. Belə deyək ki, onda ustanın bir saatda gördüyü işi fəhlə, usta və fəhlə yazaq. Usta və fəhlə. Bu fəhlə belə deyim ki, fəhlə burada deməli bir dənə iş görübsə, fəhlə bir dənə iş görübsə 3 saatda bir iş görüb də. Usta isə həmin 1 saatda həmin işdən görür. Ona görə də deməli fəhlə bir iş görübsə, yəni məsələn bir detal hazırlayıbsa, usta eyni vaxtda 3 dənə detal hazırlayıb. İkisi bir yerdə işləsələr 1 saat 4 dənə detal yazaq. 4 detal hazırlayır. Deyir ki, bizdə usta və fəhlə birlikdə bir detal hazırladılar. İşin neçə faizini usta gördü. Deməli, ikisi birlikdə bir dənə detal hazırlayıbsa, deməli, 4 dənə iş görüb. Həmin bu 4 dənədən 3 dənəsini usta görüb. 4 dənədən 3 dənəsini usta görübsə, bunun neçə faiz olduğunu tapanda eləyir 75 faiz. Deməli, usta həmin işin 75 faizini görmüş sayılır. Deməli, B variantı. 12-ci tapşırıq həndəsərin əsas anlayışlarına aiddir. Burada deməli şəklə baxsaq. Düz cüt paralel düz xətlər verilir bizə. Deməli birinci bunlar bir-birinə paraleldir. Sonra bir dənə bundan da buradan gələn bir-birinə paraleldir. Bax deyir ki AF YD paraleldir. Buradakı bucağı verir bizə 30 dərəcə. Buradan bir dənə belə xətt çəkib bunları birləşdirib bura olub 110 dərəcə. Burası x-dir, bu da y-dir. İndi bu paralel deyirsə bu paralelləri mən uzadıram belə. Paralelləri uzadanda bura 30-dursa çarpaz olduğuna görə bura da 30-dur. Və bununla da bu bir-birinə paralel olduğuna görə deməli y-də 30 tapıram burada avtomatik olaraq. Y 30'dur. Sonra keçirəm bu bir tərəfə. Və bunu da belə paralel buradan uzatsam, bu x ilə də 110 nədir? Daxili çarpaz bucaqlardır. Deməli onda x də bərabərdir 110 dərəcə. Bizdən də x ilə y-nin cəmini soruşur. X plus y də bərabərdir 30 üstə gəl 110 eləyir 140 dərəcə. 13-cü tapşırıq. Modul x, x'in özünün bərabərdirsa, modul x bərabərdir x'ə. Deməli, buradan tapıram ki, x böyükdür 0'dan. Yəni, x müsbət ədəddir. İndi ikinciyə baxıram. Modul y, kiçikdir y'də. Modul y, y'dən kiçikdir verir bizə, amma əslində bu kiçikdir ola bilməz heç vaxt. Modul y, y'ə ya bərabər olar, ya da böyük olar da. Ona görə də bunu bu səhv veriblər. Belədir. Modul y-dən böyükdürsə, o deməkdir ki, y-də kiçikdir 0'dan. Yəni, y mənfədədir ki, modulu müsbət ədəd eləyir. Bu da bundan ki, biri mənfi, biri müsbət. Bizə deyir ki, aşağıdakılardan hansı doğrudur. Deməli, müsbətlə mənfini toplayanda böyükdür 1'dən. Bunu 100% əminliklə deyənmərik. X bərabərdir y, bunu da deyənmərik. Çünki hər şey ola bilər. Biri mənfi, biri müsbət isə bunlar bir-birinə vuranda eləyir. Deməli, mənfi. B variantı. X kiçikdir 0 da doğru deyil. X, Y bərabərdir 1'in də doğru olmağını deyəmərəm. Çünki X, Y 1'ə bərabərsə bunlar qarşılıqlı tərs ədəddir. Yəni burada hansısa əlavə bir dənə məlumat verilməlidir ki, biz X, Y'in 1'ə bərabər olduğunu tapaq. 14-cü tapışırıq. 14. A, B'ni çıxardıram surətdən. Ortaq vuruq. Möhtərcədə qalır. A çıxılsın B. Məxrəcdə də A, B var. Və A, B-lər ixtisac edir, qalır A çıxılsın B. B variantı. 15. Perimetri 96 olan bərabər tərəfli 3 bucağın orta xəttini tapın. Bərabər tərəfli 3 bucaq deyirsə, 15-də. P bərabərdir 96-dırsa, onda A da bərabərdir 96 bölünsün 3. 96 da 3-ə bölündürür 32. 32-yə paralel olan orta xətt deyirsə, həmən deməli paralel olduğun tərəfin yarısına bərabərdir. 32-ni də 2-yə böləm, eləyir 16. C variantı. Növbət testimiz. Əkop AB bərabərdir 16-da.
Əkub AB bərabərdir. 4 kök altında AB'yi. Əkubun tərifinə əsasən biz nə yazırdıq həmişə? Əkubun kvadratı bərabərdir. A vur B vur C. Onda əkubun özü də kök altında A vur B vur C'dir. Bərabərdir. 4 vurulsun kök altında AB. Deməli, burada alıram ki, kök altında AB vurulsun kök altında C. Bərabərdir. 4 vurulsun kök altında AB. Hər səhsin kök altında AB'ləri ixtisar edəsəm, qalar 4 bərabərdir kök altında C'yə. Deməli, C də bərabərdir 16'ya. Bizdən də elə ortaq olmayan sadə vuruqların hasilini, yəni C'ni soruşur. Cevab 16. 17. Sinifdəki 20 şagirddən 18-si rus, 16-si ingilis, 6-si isə hər ikisi bilir. Neçə şagird heç bir dili öyrənmir? 17. Deməli, 18 ilə 16-nı toplayıram, eləyir 34. Bu 34-dən hər ikisini biləndən sayını çıxıram. 34-dən 6 çıxanda qalır 28. 30 dənə şagirdimiz varsa, 28-si bunlardan dil öyrənirsə, 30 çıxılsın 28 bərabərdir 2 dənəsi üçün heç bir dil maraqlı deyil. Deməli, doğru cavab oldu ilə 2. Belə. N-in neçə natural qiymətində ifadəsinin qiyməti natural ədəddir. Bunun üçün kəsri 2 dənə kəsri ayırıram. 4-dən bölünsün N, çıxılsın 6 bölünsün N. Burada olur 4 çıxılsın 6 bölünsün N. N-in neçə dənə natural qiymətini, yəni N-in yerini natural ədəd yaza bilərim. Aydındır ki, 6-nın bölənləri 1, 2, 3, bir də 6-dır. 1-i yazanda 6-nı 1-ə böləndə 6, 4-dən 6 çıxanda natural ədəd eləmir. Deməli, 1 bizə yaramadı. 2 yazanda 6-nı 2-yə böləndə 3, 4-dən 3 çıxanda 1, 2 oldu. 6-nı 3-ə böləndə 2, 4-dən 2 çıxanda 2, bu da yaradı. 6-nı 6-ya böləndə 1, 4-dən də 1 çıxanda qalır 3. Deməli, bu ikisi N-in neçə dənə natural qiymətində, daha doğrusu 3-ü. 3 dənə. Bir dənə 1 yaramadı burada, yerdə qalanlar yaradı. 19, X və Y tərs mütənasib kəmiyyətlərdirsə, A plus B cəmini tapın. 19. Əgər tərs mütənasib kəmiyyətlərdirsə, deməli, bunların hasili bir-birinə bərabərdir də. Onda belə tapıram ki, A vur 4 bərabərdir 12 vurulsun 6. Buradan deməli, A da bərabərdir 12 vurulsun 6 bölünsün 4. İxtisar gedir, qalır 3, 6 da 3-ün 18. A oldu 18. Sonra bir dənə də 9 vurulsun B bərabərdir 12 vurulsun 6. B də bərabərdir 12 vur 6 bölünsün 9. Bunu da hesablasam. İxtisar gedir, qalır 2, 3 qalır. Bundan da gedir 4. 4, 2 vuranda 8. A plus B cəmini tapın deyil. A plus 18. Üstə gəl 8. Bərabərdir 26. İkisinin cəmi. Cəmi 90 olan 2 bucağın fərqi 10'dur. Kiçik bucağı tapın deyir. Cəmi 90'dırsa alfa plus beta bərabərdir 90. Alfa minus beta bərabərdir 10. 10. Tərəf-tərəfə toplasam 2 alfa bərabərdir 100. Alfa da bərabərdir 50. Onda buradan beta bərabərdir 40 tapıram. Bizə də deyir kiçik bucağı soruşur. Elə beta bərabərdir 40 olar. Kiçik. Növbəti tənliyimizi həll edin deyir. X-i tapın. Əvvəlcə hər bir həddi 2-yə vururam. Kəsirdən qutarım. 2-yə vuranda 2-lər ixtisar gedir. Qalır 3x üstə gəl. 50-ni 2-yə vuranda 100. Kəsir 2-yə vursam 7x. 40-ı da 2-yə vuranda 80. Deməli, buradan 4x bərabərdir. 80 keçir bu tərəfə 20-yə. X də bərabərdir 5-ə. X də oldu 5. Növbəti məsələmiz 22. Şəkildə deyir, Y bərabərdir, mənfi 2X üstə gəl 6 funksiyasının qrafiki verilmişdir. A plus B cəmini tapın. Deməli, aydındır ki, burada 21 idi. 22. Bu C, B həmişə Y oxu ilə kəsmə nöqtəsi olur. Deməli, B-ni birbaşa 6 tapıram. B-ni 6 tapıram, A-nı da bilmirəm neçədir. İndi yerinə qoyuram. Deməli, Y-in yerinə qoyacağım 6. Bərabərdir X-in yerinə qoyuram.
değil. Burada bu üçüncü nöqtənin koordinantını yazdım. Demek ki, üçüncü nöqtənin koordinantı olası A, bir de sıfır nöqtələr cütü. B'ni de 6 tapmışam. Bu üçünü getirip burada yerine koyuyorum. Demek ki, sıfır bərabərdir. Mənfi 2 vurulsun A, üstəcəl 6. Buradan da tapıram ki, 2A bərabərdir 6'ya, A da bərabərdir 3'ə. A'nı 3 tapmışam, B'ni 6. 6 üstəcəl 3 bərabərdir 9. Deməli, ikisinin cəmi də 9'a bərabər oldu. Sonra 23-cü tapışırıq. Alfa və beta uyğun tərəflər perpendikular olan bucaqlardır. 2 alfa plus beta 210 olarsa alfanın mümkün qiymətlərinin cəmini tapın. Deməli, 23'də 2 alfa üstəcəl beta bərabərdir 210 verir. Burada eyni adlı demədiyinə görə biz bilmirik ki, bunlar bir-birinə bərabərdir, yoxsa cəmi 180 dərəcədir. Ona görə birinci alfa bərabərdir betanı həll eləyək. Alfa betaya bərabər olsa 3 beta bərabərdir 210, beta da bərabərdir 70 və alfaya da bərabər götürdüyümə görə bu da 70. Deməli, birinci halımız bu oldu. İkinci halda alfa bərabərdir 180 çıxılsın beta. Yazıram burada. Onda təndiyimiz olur. 2 vurulsun. 180 çıxılsın. Beta. Üstəcəl beta bərabərdir. 210. Buradan 360 çıxılsın. 2 beta. Üstəcəl beta bərabərdir. 210'a. Bu eləyir. Mənfi beta keçir. Bu tərəf olur. Müsbət beta. 360'dan da 210 çıxanda qalır. 150. Beta da oldu. 150. Bizə də deyir ki, alfa əlində alfanı da tapaq. Alfa da bərabərdir 180 çıxılsın 150, o da bərabərdir 30 dərəcə. Alfanı bir dəfə 70 tapmışam, bir dəfə 30 dərəcə. Alfanın mümkün qiymətlərinin cəmini tapın deyir. 70 də ola bilər, 30 da ola bilər. Bu da elədir, ikisinin cəmi 100. Yəni, uyğun tərəflər paralel olan bucaq, perpendikulyar və yaxud da paralel olan bucaqlar ya bir-birlərinə bərabərdir, ya da onların cəmi 180 dərəcədir. Hər iki şərti yoxlayaraq birinə 70, birinə 30 tapdım və onların da cəmini soruşur. 24. Samir 240 səhifəli kitabın altda 5 hissəsini oxudu. Neçə səhifə oxunmamış qaldı? 24-də 6-da 5 hissəsini oxudusa, deməli 6-da 1-ini oxumadı. Bizə də oxumayanları soruşur. 240-ın 6-da 1-ini tapıram. Eləyir 40 səhifə. Və axırıncı tapşırığımız A və B vektorları, A və B-nin koordinatları verilir. 4AB vektorunun koordinatlarının cəmini tapın. Deməli, əvvəlcə 25-də. AB vektorunun koordinatlarını tapmaq üçün son nöqtənin koordinantından başlanğıc nöqtənin koordinantını çıxmaq lazımdır. 6-dan 2 çıxıram, qalır 4. 2-dən 5 çıxıram, qalır mənfi 3. Deməli, AB-nin koordinatları budur. Onda 4AB-nin koordinatlarını tapanda da 4AB vektorunun koordinatlarını tapanda bunları vururam 4-ə. Eləyəsi 16, mənfi 12. 4AB'nin koordinatlarının cəmini tapın deyik. 16 üstəcəl, mənfi 12 də eləyir. 4. 25-ində cavabı elədi. 4. Və sağ olun. Növbəti sınaqda görüşərik inşallah. Sağ olun.